بسم الله الرحمن الرحیم. سلام و عرض ادب و احترام سیز عزیز شبچه جهانی از زهران سلام الله علیهانون چورنلرینه مخصوصا برنامه برو کربلانون تماشاچلارین رجبانین ایمیچیسی کربلای معلاده هر تشبه تشکین طرفیندن دعاگو و نایب زیاری انشالله چی هر چه تزدیق سان مشرف الاسز کربلای معلاده و سید شهدان علیه السلامیم yaxından ziyarət edəyənsiz. Bu virus korona içi təqribən 120 kişilər buna mübtəla olublar. Bəhs olubdu ki, Əraq da, kişilər Əraq da öz mərzilərin bağlıya və zair gələnməyə Kərbəlayı Məlləyə, Nəcəf Ələşrəfə, Kazım Eynəm. İnşallah bu virus hər çə tezlik can aradan gedər və sizlər də eləyə bilərsiniz, gələrsiniz yaxından Seyyid Şəhədan əleyhissəlamı ziyarət eləyəsiniz və öz hacətlərinizi Həzrəti Müşfilquşa Qəmər Münir Bəni Haşim Əbülfəzl Əbbas əleyhissəlamdan alasınız. Bu virus içələn 120 kişilər mübtələndi, yəqinən sizin cəmiyyətinizdə də bu virus vardı. Mən cinə xahiş edirəm, öz nizafət şəxsizi, nizafət umumuzu rüayət edin və bu virusla müqabilə edin. Çox çətin bir məsələ deyir və inşallah ki, Şeyhan Əmir Əl-Müminin Əli ibn Əbi Talib əleyhissəlam 1400 ildir nizafət şəxsilərinə əməl edərlər. Yəni, Peyğəmbər içi buyurubdi, əl-nizafətu minəl iman, Şiyə əmir əl-müminin Peyğəmbərin fərmaşatın öpər və qoyar gözünün üstünə və 1400 ildə əməl eləyiblər. Görürsünüz, əmakin ümumuda, məxsusən hərəmlərdə, məxsusən məsacitdə, onlar içi gəlirlər, Əhl-i Beyt əleyhissəlamı ziyarət eləyələr, gəlirlər məsciddən namaz qılalar. Əgər təvəccüh eləsəz, görəsiz ki, nə qəd bunlar nizafətlərinə əməl edirlər. O iki gəlir məsciddən namaz qılır, o iki gedir hərəmdən. Əhl-i Beyt əleyhissəlamı ziyarət eləyir. Qəbl əz bu iki varidə hərəm olan dəstəmaz alır. Yəni, bu özü bir dana nizafətdir. Dəstəmaz alır, mütəhər olur və varid hərəm mütəhər olur. İnşallah ki, tamamı bəşəriyyət nə tənha şiyə, nə tənha muhibbin əhl-i beyt əleyhissəlam, bəlkə tamamı bəşəriyyət bu nizafət şəxsilərin bizim Peyğəmbərdən öyrəşələr və alalar və bu nizafət şəxsilərinə əməl eləyələr və bəşəriyyət Bəşəriyyət bu, bəladan dur ola inşallah. Əvvəli bərnamədir, bilmirəm bu mətləbə ərz eləyim ya xidmətlərizə sonra deyərəm. Baqən mən təəssüfəm, bəzi əxbari eşidirik, kişvərim İrandan ki, hərəmim Əzət Əli ibn Musa Rizan əleyhissəlam və hərəmim Həzrət Mənsumə əleyhissəlam bağlanıbdır. Bu, bizim nəzərimiz budur ki, hərəmlərin, məsacidin qapısı gərək açıq ola. Tepki fərmaşat-ı Quran, tepki fərmaşat-ı Əhl-i Beyt əleyhissəlam məsacidin və hərəmlərin gərək qapısı açıq ola ta onlar ki, istəyirlər ibadət eləyələr, onlar ki, istəyirlər ziyarət eləyələr. Öz Əhl-i Beyt əleyhissəlamların, öz imamların ziyarət eləyələr. Kərbəlayı Məlləm, hərəmi Seyyid-i Şəhədə əleyhissəlam açıqdır. Hərəmi Qəmər-i Münir bəni Haşim açıqdır. Hərəmi Əmir əl-Müminin, Əli ibn Əbi Talib əleyhissəlam Nəcəfdə açıqdır. Hərəmin-i Kazimin açıqdır. O cür ki, görürsünüz, beynul hərəmin-i şərifdir. Bu nizafət, rüayət-i nizafət bu hərəmlər açıqdır. Hərəm-i Seyyid-i Şəhədə əleyhissəlamın qapısına məvaddə
ziddifunu konende koyuplar ve onlar ki varid ol, hərəm olurlar əllərin ziddifunu elirlər, maskı koyuplar, maskı verirlər ve mərdum rahat öz ziyaretlerini elirlər, öz imamların ziyaret elirlər. Ey kaş hükumeti İran da becay bu iki gələm hərəmi bağlayam, gətirirdi məvaddi ziddifunu koyuydu. Hərəmlərin qapısına, gətirirdi maskı qoyuydu, gətirirdi dəsqahı hərarət sənc qoyuydu və onlar hiç istirlər imamların ziyarət eləyələr, imamların ziyarət eləyiydi və onlar hiç istəmirlər hərəmə getməyiydilər. Bu məntiqi yol deyir ki, hərəmin qapısını bağlayasən zahiri Seyyid-i Şəhədanın üzünə, bağlayasən zahiri Əli ibn-i Musa Rizanın üzünə bağlayasən zahiri Hazreti Məsumə Səlamullah Əleyhanın üzünə. Bu məntiqi yol deyildi. Məntiqi yol budur ki, hərəmi Seyyid-i Şəhədə Aleyhisselam açıqdır. Bunlar fərmaişat-ı Qurandır, fərmaişat-ı Əhl-i Beyt Aleyhisselamdır ki, cərəh məsacid və o yerlər için məkan-ı ibadətdir. Bunlar Həqqiz yoxdur, bağlayasız və zalimdir o kəslər için məhəll-i səcrələrin, məsacidi qapısını bağlayalar. İnşallah ki, hər çə tezlik canbadı abudiyyə düşmənani Əhl-i Beyt əleyhimussalam hamımız rahat hərəmi Əli ibn Musa Rizaya gedaq, hərəmi Həzrəti Məsumiyyə gedaq, bəqiyyə əmakini müqəddəsiyə gedaq və Əhl-i Beyt əleyhimussalamımızı ziyarət eləyək. Bir dənə də mətləb bu ki, xidmətlərizə ərz eləyim, əmakini umumi fəqət hərəmi Əli ibn Musa Rıza deyir, fəqət hərəmi Həzrəti Məsumə Səlamullah Əleyha deyir, heyyətlər deyirlər, məsidlər deyirlər, çoxlu yerlərimiz vardır ki, adı əmakini umumudur, bağlanacaq. Əgər qərar budur ki, əmakini umumi bağlana, gərə hər yer bağlana. Nəinki gələsən müqəddəsat şiəyə tohin eləyəsən və müqəddəsatının qapısını bağlayasan. Bu məntiqi yol deyir. Bu nə şiyə bundan xoşu gəlir və nə Əhl-i Beyt əleyhissalamın yəqinən xoşu gələr. Əgər İmam Məsum hal həyatda olaydı, bu virus koronada gəlirdi, hazır edin gedəsən imamın qapısını bağlayasan. İmam Məsum həyy hazırdır. Mərdum rücu elir İmam Məsuma və hacətlərin istirlər. Aya bir virus gəlsəydi, İmam Məsumun qapısını bağlardınız. Əhl-i Beyt əleyhissalam babu şəfadılar. Əhl-i Beyt əleyhissalam babul həvaizdilər. Vaqən biz görməmişik, eşitməmişiz ki, Hərəm Əli ibn Musa Rizadə nə qəd məriz şəfa tapıbdi. Hərəm Həzrəti Məsumədə nə qəd məriz şəfa tapıbdi. Aya, vaqən bunlara etiqadımız yoxdur. Aya, yalanlana tablolarda yazmışıq bir tərəfi Hərəm-i Mütəhhər. Qapılar, hərəmlərin qapısı bağlananda, yəni mütəhərrığın mənisi gedir. Vaqən, əgər iştibah yazmışsınız, bir tərəfi hərəm-i mütəhər tabloları da götürür. Əhl-i Beyt əleyhissalam 1400 il sonra demişəm və deyəcəm ki, genədən məzlumdular. Onlar üçün adlarını qoyublar şiə numan. Adlarını qoyublar şiyə, vəli şiyə numadılar. Şiyədən heç bir dana i aparmayıblar.
heç bir dənə əməlləri o cür ki, rivayat əhl-i beytidir, heç bir rivayat əhl-i beytilə tutmur. Hərəmə Əli ibn Musərrican deyə bilirəm, 90% onu xoşlar içi gedir, Əli ibn Musərrican aleyhissalamın hərəminə şəfa tapır çıxır. Pəncər fuladə Həzrət Əli ibn Musərrican aleyhissalam məriz şəfa verib. İndi niyə siz, məsələn, şayə salısınız ki, bunlar şayət virus koronanı müntəşir eləyən. Əslən, az bab lütfü də baxsaq, Əhl-i Beyt əleyhissalam uzaqdır. Əhl-i Beyt əleyhissalamın evində biri noxoşluya və Əhl-i Beyt əleyhissalam şəfa verməyə, bu Əhl-i Beytin kərəmindən, lütfündən uzaqdır. Allah inşallah ki, arz edirik, istirik. İmam-ı zamanımızdan istirik, sahibimizdən ta gəlsin düşmənan Əhl-i Beyt əleyhissalam üçün cisarət edirlər Əhl-i Beyt əleyhissalama. Əhl-i Beyt əleyhissalamın qapısını bağlılar, gəlsin və bunları nabud eləsin. Bunlar hidayət deyirlər, bunlar qabilə hidayət olsaydı, neçə dana bu cür işlər gəlibdi. Bəli, bunlar həya eləməyiblər. Bunlar öz bildiklərin heç kəsə vermirlər və günbəgün öz tohinlərinə, öz cisarətlərinə izafələdirlər. Allah neçə ay sonra əyyam-ı mühərrəmdir. Neçə ay sonra mühərrəm aydı. Baxın, görün. Onda nəxşələri vardı. Yəni, bir iddənin müşkülü var Əhl-i Beytinə. Vaqiyyət, bedun-i taruf, bir iddənin müşkülü var Əhl-i Beytinə. Hər yoldan istir ta öz oxların, öz şəmşirlərin Əhl-i Beyt əleyhissalamın tərəfinə təhsinlər və Əhl-i Beyti şiəyan əmir-əl-müminini əzadarları hədəf tutsunlar. Hala indi də hərəmi Əli ibn Musərrizanın Həzrəti Məsumə salamullah əleyhənə bağlayıblar. Vaqən təəssüf. Gedək, salam verək Seyyid-i Şəhədə aleyhissalamə, salam verək Həzrəti Qəmər Münir bəni Haşim, Əbülfəzl Əbbas aleyhissalamə. Assalamu alaykum ya Aba Abdullah. Assalamu alaykum ya Aba Şuhada. Assalamu alaykum ya Katilul Abarat. Assalamu alaykum ya İbn Rasulullah. Assalamu alaykum ya İbn Amir al-Mu'minin. Assalamu alaykum ya İbn Fatimatuz Zahra. السلام على الحسين وعلى علي ابن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين السلام عليك يا ابن أمير المؤمنين السلام عليك يا ابن أم البنين السلام عليك يا قمر منير بني هاشم السلام عليك يا قمر العشيرة السلام عليك يا باب الهوائد السلام عليك يا أبا الفضل العباس بله عزيزلر سلام بيدك حضرت سيد الشهداء عليه السلام و حضرت قمر منير بني هاشم أبو الفضل العباس Əleyhissəlamə, Kərbəlanın havası hissidir, bə xatır o da mən tərrəmişəm, mən məzərdxahlı elirəm, bə xatır bu ki, hey
مجبورم üzümü silem. Ayam ayam şehadet Hazret Musa ibn Cafer aleyhisselam diye her teşbe teçten tasliyet arz edirəm. Bu günümüzün sualı için hizmetlerinize arz edirəm ve sizler eləyə bilərsiniz. Cevap verirsiniz ve Telegram'da ve WhatsApp'da bizlere yollayırsınız. O da budur ki niye Harunur Reşid Hazret İmam Kazım aleyhisselamın şikence ve zindani elədi. Bu günümüzün sualı bir danadır ve eləyə bilərsiniz bu suallara evlərinizdən cevap verirsiniz ve Telegram'da, WhatsApp'da bizlere göndərirsiniz ve inşallah ki biz de onları nəşr veririk ve Türk zəbanlar için dünyanın her noktasından bizi görürler, sizin səsinizi ve nəzərinizi de eşitsinler. Cedah bir balaca miyan bernameyi görürük, qeydaq cəlan xidmət. Dərzi cənə selam ərz edirəm, mən müqəddəməm engar çox olubdu. Təqribən 20 dəqiqəyə yaxın mən müqəddəmə danışmışam və dərmoğudu bu hərəmlər ki, hərəmi Ali ibn-i Musa Rıza və hərəmi Hazreti Mənsumə sallallahu aleyhi danışmışam və vaxt az qalıbdı. Ona görə hikmətlərizə tez-tez bunları ərz edirəm və sizləri də cavablarınızı bizlərə göndərin. İmam Musa-i Kazım aleyhisselam salı 128 Hicri qəmərdə o zaman ki qudrət intiqal tapırdı, Əməviyandan gedirdi, Əbbasiyana tərəf dünyaya gəldi. Salı 148 məzət istəyirəm. Salı 148 Hicri qəmərdə bədə bu iki atası İmam Sadiq aleyhisselam şehadətə yetişdi. İmamət Hz. Musa ibn Cəfər aleyhisselama yetişdi. 35 il İmam Musa ibn Cəfər aleyhisselam xilafət imamət eləyibdi ki, imamət Hz. Musa ibn Cəfər aleyhisselam Mənsur, Hadi, Mehdi və Harun Əbbasi ilə həmzaman idi. Neçə serilər Hz. Musa ibn Cəfər aleyhisselam Mehdi və Harun Əbbasının tərqi ilə zindani olubdu və şikəncə olubdu ki, sal 183 Hicri qəmərdən zindanda şəhadətə yetişibdi. Hz. Musa ibn Cəfər aleyhisselam o cür ki, eşitmişsiniz və bülüsüz bu buzurqvar çoxlu nazirələr eləyibdi. Ki, xulafayı Əbbasi ilə və ki, alimani Yahud və Məsih ilə və hamısı əksəri onlar için münazirə eləyiblər. Hz. Musa ibn Cəfər aleyhisselam ilə şəhadətinlərin deyiblər və şiə olublar. Bir münazirə ki, əlbəttə çox münazirələr hazırlamışdım. Alimani Yahudi, Əbu Hənifə ilə və Məsihlərin alimləri ilə xidmətlərizə ərz eləyəm, vəli inqar vaxtımız şəffaf eləməyəcəkdi. Əbu Hənifə bir gün gəldim İmam Sadiq əleyhissəlamın görüşünə və Hazreti İmam Sadiq əleyhissəlamdan sual soruşdu ki, İmam Sadiqin oğlu, yəni Hazreti İmam Musa ibn Cəfər aleyhisselam 5 yaşı var idi. Orada idi İmam Sadiq ilə balası İmam Musa ibn Cəfər aleyhisselam evdə idilər. Əbu Hənifə bir sualı İmam Sadiq aleyhisselamdan soruşdu və onun cavabını Hazreti Musa ibn Cəfər aleyhisselam verdi. O sual bu idi ki, bu günah için mərdum mürtəcib olubdur. Bu günah Allahın tərəfindən sadır olur ya bəndənin tərəfindən. İmam Musa ibn Cəfər aleyhisselam buyurdu, əgər Allahın tərəfindən olsam, bəndənin heç nəxşi yoxdur. Pəs ondan Allah bir xatiri bu için bəndəsi bir şey ki, öz ixtiyarında dəyirdi o günaha mütəcib olubdu, Allah bəndəsini tənbih eləməz.
یا از طرف الله دی و بنده دی یعنی ikisi de şərik دی یقینن بو شراکتدن الله قوی تر دی هیچ وقت الله هیچ قوی دی جلب ضعیفی شکنجه و اونان بازخواست استمز یا بندنین طرفینن دی که الله اوندا هیچ نقشی yoxdur. Və Allah ya bu günahda bəndəsin bağışlar və ya onu tənbih elər. Nəql budur ki, o zaman için Əbu Hanifə bunu eşitdi. Hazreti İmam Sadiq əleyhissəlamın evin tərk elədi. Bir uşaq için fəqət 5 yaşı var. Əbu Hanifə üçün əhli təsənnun imam bülürlər özlərinə gəlib sual soruşur ki, bu günah ki sadir olur Allahın tərəfindəndir ya bəndənin tərəfindəndir? 5 yaşında uşaq buna cavab verir ki, əgər Allahın tərəfindən olsa ki, bəndənin heç nəxşi yoxdur, bəs Allah tənbih eləməz. Əgər Allahla bəndə şərikdir bu günahda, yəqinən Allah qəvitərdir. Qəvi şərikdir və Allah bəndəsin bə xatirə günah bazxast eləməz. Və bu günah üçün əncam veririk, bəndənin tərəfindən sadir olur və Allah istər bu günahı bağışlar və ya istər tənbih elər bəndəsin. Və çoxlu münazirələr ki, vaxt olmanı xidmət dərzəm ərz eləyəm. Təribən 2 dəqiqə vaxtımız qalır cənə mən. Əyyam şəhadət Hazreti Musa Cəfər əleyhissəlamı xidmət dərzəm təsliyyət ərz eləyirəm və İnşallah ki, hər çə tezlik can banavudiyə bu virus korona mərzilər açıla və müşərrəf olasız hərəmi Hazreti Seyyid Şəhədan aleyhissəlamə və Hazreti Qəmər Münir bəni Haşim Əbul Fəzl Abbas aleyhissəlamə. Hərəmi Əli ibn Musa Rıza və hərəmi Hazreti Məsumə salamullah əleyhə bağlanıbdır. İnşallah istəyirik ki, hər çə tezlik can bu hərəmlər açıla və baruayət nüqat-ı بهداشتی زایران علی ابن موسی رضا و حضرت معصومه سلام الله علیها مشرف الله و اهل بیت علیهم السلام زیارت الیلر قاپونو باغلاماق منطقی ایش دایر الیا بلرلر علی ابن موسی رضا'ن حرمینده و حضرت معصومه‌نین حرمینین قاپلارینا مواد ضد فونی کننده و ماسک دستکش قویالار و او زایرلری کی وارد اولولار حرمه مواد ضد فونی کننده ایلا ماسک ایلا دستکش ایلا استقبال ایلیلر نه اینکه نعوذ بالله بعضی ایشلر اولا کربلای معلم هر تشبه تجسین طرفیندن دعاگو و نایب زیاریخ حرم سید شهدا و حرم قمر منیر بنی هاشم نجف الاشرف و کاظمین حرملر آتیقدیلار و شیعان امیر المؤمنین علی ابن ابی طالب علیه السلام ایچین هر hansı istir, müşərrəf olurlar Seyyid-i Şəhədanın və Qəmər-i Münir bəni Haşimin ziyarətinə, nə ziyarət icbarıdır və nə eləyə bildu xərimlərin qapısını bağlayaq. Hər kəs gəlsə, imamını ziyarət eləyə, gələr ziyarət eləyər və hər kəs gəlməz, evlində oturar. İnşallah sabah yox, birisi gün saat 9:30 Kərbəla vaxtı ilə, 10 İran vaxtı ilə və 10:30 Azərbaycan vaxtı ilə yenə canlı surətdə yetişəcək xidmətlərizə və dər mürid Hazreti Əli ibn Musa Rıza əleyhissəlam və dər mürid atası Hazreti Musa ibn Kazım əleyhissəlam xidmətlərizə söhbət eləyəcək və Kərbəlanı da canlı surətdə gətirəcəksin. Evlərizə Allahümmə əccəllə vəliyyəkəl fərəc, ya Əli mədəd.